Mən İmran Bağırov, Azercell Telekomda strategiya və innovasiya şöbəsinin rəhbəriyəm. Habelə IBM Solutions Analytic Consulting şirkətinin təsisçisiyəm. Tədbir zamanı mən müxtəlif təşkilatlarda olan rəqəmsal marketing tətbiqatının uğurla tətbiq edilməsi haqqında danışacağım. Amma əlbəttə ki, bir çox təşkilatlar bunu tətbiq edərkən ciddi problemlərlə üzləşirlər. Mən bu tədbir boyunca bu problemin qarşısını alınması üçün beynəlxalq tanınmış Lean Six Sigma metodologiyasının improvement kata, yəni mükəmməlləşdirmə katası haqqında danışacağım. Əminəm ki, bu usulu yaxından tanış olduqda insanlar öz təşkilatlarında uğurlu bir şəkildə rəqəmsal marketingin tətbiqatını həyata keçirə biləcəklər. Hər kəsi bu tədbirdə gözləyirik.